Dostlar, hər vaxtınız xeyir, necəsiniz? Ümid edirəm ki, işləriniz qaydasındadır. Artıq biz ikinci bölmədə müəyyən fəsillər keçdik. Gəlin, öyrəndiklərimizi bir xatırlayaq görək. Biz nələr öyrənmişdik? Deməli, sağlam həyat bölməsində birinci bölməmiz gün rejimi idi. Biz orada təsvirlər vasitəsilə gün rejimimizi nə etmişdi? Tərtibat etmişdik. Məktub yazmağı öyrəndik. Düzdürmü? Məktub yazmağı öyrəndik. Sonra sorğu təşkil etdik. Sonra ikinci fəsli keçdik. Hisslər və emosiyalar. Burada biz öz his və təəssüratlarımızı nə etdik? Göstərmiş olduq. Yəni, mimika və jestlərdən əlamət bildirən sözləri burada keçmiş olduq. Üçüncü fəslimizə gələk artıq. Üçüncü fəslimiz idman fəsli oldu. İdman fəslində isə artıq biz nələr öyrənmiş olduq? Olimpiya oyunları haqqında və paralimpiya oyunları haqqında fikirlərə, məlumatlara sahib olduq. Eyni zamanda fakt və münasibət haqqında da məlumat əldə etmiş olduq. İndi biz ümumiləşdirici tapşırıqlara gəlib çatmışıq. Oradakı tapşırığı yerinə yetirməliyik. Əlifba sırasında 27-ci hərif nədir? T. 7-ci Ə, S, V. İr təsvir sözü oldu. Buradakı 19-cu hərf M, 7-ci Ə, Mək, T, U, B. Məktub, 23-cü hərf Para, Lim, Pi, Y, A. Paralimpiya. Deməli, təsviri harda öyrəndik? Gün rejimində öyrənmiş olduq. Məktubu. Təsviri hiss və emosiyalarda təsvir edirdik. Öz hisslərimizi və emosiyalarımızı. Məktubu gün rejimində. Paralimpiya sözünü isə idmanda öyrənmiş olduq. Tapmacaları oxuyun. Açmasını təxmin edin. Əlamət bildirən hansı sözə cavablarını tapmaqda kömək oldu. Yumru təkər əllərdə gedər. Yumrudur. Təkər formasındadır. C olacaq. Qaval. Yumru sözü nəyi bildirir? Biz uyğun olaraq atda əlamət form olacaq. Yumru. Sonra ikinci üstü yaşıl məxmərdir. İçi şirin şəkərdir. Yaşıl rəngdə də şirindir. T olacaq qarpız. Yaşıl nədir? Rəng. Şirin dad. Sonra yer altında sarı biz. Sarı rəngdə olan nədir? Kök. Sarı da nə bildirir? Rəng. Deyir ki, fındıqdan iri, yumurtadan balaca. İri, balaca nə olacaq? Fındıqdan iri, balaca. Yumurtadan qoz olacaq. B. Burada da iri, balaca ölçü bildirəcək. Keçək digər tapşırığımıza. Cümlələr oxuyun. Nümunələrə uyğun olaraq qurun. Cümlələrin nömrəni cədvələ uyğun bölmələrinə yazın. Hiss və emosiyalar üzümün ifadəsini dəyişir. Bəli, bu faktiki olaraq hər kəsin üzünü hiss və emosiyalar dəyişir. İşlənilmə planlaşdırmayanda narahat oluram. Mən öz işimdən söhbəti gün rejimində keçmişdik bunu. Bu faktı yoxsa münasibət? Mənim münasibətimdir. İki bura girəcək. Gün rejimində münasibətə. Sonra hipoidən qorxurdu. İ-dən hippo. Hipponu harda keçmişdi? Hisslər və emosiyada keçmişdi korkması. Bu hippo iğnədən qorxurdu. Hamı iğnədən qorxurdu ki,
hisslər və emosiyalarda keçmişdi münasibətdir. 4. Qələbə qazanacağına inanıram. Bu nədir? Münasibət. Harda keçmişdi idmanda. Mən inanıram. Bəlkə qarşıdakı insan inanmır. İlk olimpiya oyunları Yunanıstanda keçirilib. Faktı bu mətində var idi. Hansı idman mətnində idi? Qələbə mətnində. Asıda vaxt zəruri işlərin yerinə yetirindən sonra qalan boş vaxtdır. Bu bəli faktı gün rejimi mövzusunda var idi. Keçək indi iş dəftərimizə. Deyir, vermiş cümlələr oxu. Bölmənin hansı fəslinə aid olduğunu yaz. Kədəri bölüşdükcə azalır, sevinci bölüşdükcə çoxalır. His və emosiyalardaydı. His və emosiyalar. Sülhə, sağlamlığa gedən yol idmandan keçir. İdman bölməsində idi. Bu gün işini sabaha qoymaq gün rejimində idi. Gəlin baxaq. Nümunəyə əsasən cədvəli tamamla. Varlığın adı, forması, rəngi, dadı, ölçüsü. Qəndin forması kvadrat. Rəngi ağ. Dadı şirin. Ölçüsü balaca. Qarpız oval. Rəngi yaşıl. Dadı şirin. Ölçüsü böyük yekə. Banan uzun soğuk. Rəngi sarı. Dadı şirin. Ölçüsü. Uzun. Uzun. Nümunəyə əsasən cədvəli tamamla. Loğalıq, loğa, loğalanmaq. Ad, əlamət, hərəkət. Kədər, nə? Kədər ad bilir. Li şəkilsə atırsam, kədərli. Necə əlamət oldu? Kədərlənmək olsa hərəkət. Təəccüblənmək hərəkət olsa. Təəccüb sözünə diqqət edin. İki ə, iki c var. Lənmək. Ümumiyyətlənmək artırmaq istər şəkilsə artırmaqla hərəkətə çevirsin. Təəccüblüdən lünü silsək, təəccüb ad olacaq. Qorxmaq. Qorxmaq. Qorxu. Nə qorxu? Qorxulu. Qorxulu necə? Qorxulu əlamət oldu. Hər sırada bir söz sətirdən sətirə keçə bilmir. Həmin sözü tap, dariyal. Arzu, inam, hörmət, istək. Burada inamdır ki, inam. Bu söz sətirdən sətirə keçmə bilmir. Burada ümiddir. Ümid. Bu keçə bilməz. Burada isə uğurdur. Uğur. Bu cür şəkildə olmaz. Sətrin sonunda bir dənə hərif qala bilməz. Dostlar, artıq biz sizinlə növbəti videoda yeni bir bölməyə keçid alacağıq. Bugünlük bu qədər. Hələlik.